Avqustun 8-də gecə saatlarında Ukrayna ordusu Xerson vilayətində yerləşən Antonov körpüsünə HIMARS raket sistemi ilə növbəti zərbə endirib. Körpüdə təmir işləri aparan işğalçılar zərbədən sonra yaranan vəziyyətin görüntülərini paylaşıb. Telegram kanallarında yayılan kadrlarda göründüyü kimi, raket zərbəsi nəticəsində körpüdə 4 dəlik yaranıb, işğalçılara məxsus texnikalardan biri sıradan çıxarılıb. Xatırladaq ki, son bir ayda Ukrayna tərəfi Xerson şəhərini Dnepr çayının sol sahili ilə birləşdirən Antonov körpüsünə HIMARS raket sistemi ilə bir neçə dəfə zərbə endirib. Nəticədə körpü fəaliyyətini dayandırıb. Hazırda işğalçılar körpüdə təmir işləri aparır. Следователями Следственного комитета Российской Федерации проводится осмотр места происшествия, осмотр Антоновского моста Херсонской области. В ходе осмотра обнаружено 4 воронки от попадания ракеты, а также повреждения, которые получила строительная техника, производившая работы на данном мосту.